Ukrayna prezidenti Volodimir Zelenski Donetsk vilayətinə səfər edib və hərbiçilərlə görüşüb. Məlumatlara görə prezident səfər zamanı Donetsk əməliyyat taktik qrupunun tərkibində Ukraynanı müdafiə edən briqadalarla görüşüb. Vacib hesabatlar, problemli məsələlər, artırılmalı olan tədarüklər, briqadaları təmin etmək üçün köməkçi idarəetmə sisteminin yaradılması, əskərlərimizin motivasiyasının artırılması məsələlərini müzakirə etdik deyə Zelenski bildirib. O, komandirlər də daxil olmaqla 8 briqadanın əskərləri ilə problemli məsələlərdən danışıb. Briqada komandirləri ən çox pilotsuz uçuş aparatları və dron əleyhinə silahlara ehtiyacın artdığını, bölmələrin qeyri-kafi ştat cədvəlini və Müəyyən növ sürsatların çatışmazlığını vurğulayıblar.